Ermənistanın silahlanması Cənubi Qafqazda yeni təhlükəsizlik problemlərinə yol açır. Azərbaycan da öz hərbi arsenalını gücləndirir. Hərbi təyyarə parkının yenilənməsi qarşı tərəfə mesajıdır. Bugün Azərbaycan hərbi hava qüvvələri müasir qırıcı və silahlarla təchiz edilib. Həmçinin radiusu 300 kilometrdən 500 kilometrə qədər ballistik raketlərə sahibdir. Konkret az məlumat verir ki, bunu siyasi şərhçi Məhəmməd Əsədullazadə özünün Facebook hesabında yazıb. Ekspert maraqlı təklifə çıxıb edib. İndi Azərbaycan 2020-ci il müharibəsindən daha güclü silahlara malikdir. Naxçıvanda Türkiyə ilə birgə ballistik raketlər yerləşdirmək lazımdır. Bu ballistik raketlər Naxçıvanla İrəvanı hədəf almalıdır. Ermənistan tərəfinin ballistik raketlər alması situasiyanı gərginləşdirir. Paşinyan hesab edir ki, silahlanma hesabına Azərbaycandan güzəştlər əldə edə biləcək. Ermənistan 2-ci Qarabağ müharibəsində İskəndər raketlərindən istifadə etdi. Ancaq Azərbaycan həmin raketləri havada zərərləşdirdi. Onlar unudurlar ki, Azərbaycan zəif dövründə belə güzəştə getmədi. Bundan sonra yalnız Ermənistan güzəştə gedəcək və Zəngəzur dəhlizini açacaq. Bir neçə ballistik raket və artilleriya silahları ilə Azərbaycanı qarşı əzələ nümayiş etdirmək istəyi gülünc görünür.